Salam dəyərli müştərilər, bu gün sizə Mingəçevir şəhərində Maqomayev küçəsində 5 mərtəbəli binanın 3-cü mərtəbəsində 4 otaqlı Leninqrad proyektdə mənzil təqdim edəcəm. Evimizin təmiri yaxşı vəziyyətdə, səliqəlidir. Leninqrad proyekt 4 otaq, 5 mərtəbənin 3-cü mərtəbəsi. 85 kvadrat metr sahəni əhatə edir, sənəd birbaşa çıxarışdır. İpotekaya tam yararlıdır. Əlavə məlumatlar üçün 077 330 3052 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Evimizin satış qiyməti 140 min manat qeyd olunub. Mətbəx mebelidir, kondisioneridir və bəzi müəyyən əşyaları qalmaq şərti ilə satılır. Buyurun mənzilimizlə tanış olun. Bura mənzilimizin dəhliz hissəsidir. Buradan keçid edirik qonaq otağımıza. Gördüyünüz kondisioner qiymətə daxildir. Dediyim kimi Maqomayev küçəsi şəhərin mərkəzi. 5 mərtəbəli binanın 3-cü mərtəbəsi. Buradan ikinci yataq otağımıza keçid. Bura üçüncü yataq otağımız. Gördüyünüz kimi hamısının təmiri səliqəli vəziyyətdədir. Bura isə dördüncü otağımız hesab olunur. Dediyim kimi sahəsi 85 kvadrat metr əhatə edir. Orta mərtəbə, şəhərin mərkəzi, gözəl ərazisi. Qiymət isə 140 min manat qeyd olunmuşdur. Bura isə mənzilimizin mətbəx hissəsidir. Bu proyektdə əksər hallarda ara götürülür, mətbəx eyvana qatılır və daha geniş bir proyekt hazırlanır. Mənzilin 3 dənə eyvan hissəsi var. Hər otaqdan eyvana çıxışı mövcuddur. Burası sanitar qovşağıdır. Buranın da təmiri səliqəli vəziyyətdədir. Sizi mənzilimizlə tanış etdik. Dediyim kimi qiymət 140 min manat, 4 otaq, Leninqrad proyekt, Maqomayev küçəsi. Əlavə məlumat üçün 077 330 3052 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz.